Bu günləri milli qəhrəmanımız Mübariz İbrahim Abadi şey söyləyir. Buyurun. İgidlik edəndə sən kəşfiyyatda, düşmən qorxu çəkdi hər bir saatda, sənin tək igidlər azdır həyatda. Allah rəhmət etsin sənə mübariz, adın tək özündə oldun mübariz. Düşmənlər namərd tək vurdu zərbəni, hətta cəsədindən qorxdu erməni. Türk xalqı heç zaman unutmaz səni. Allah rəhmət etsin sənə mübariz, adın tək özündə oldun mübariz. İgidliyin bizə çox şey öyrətdi, əhsəndir qorxmadan keçdin sərhəddi. Mərdliyin düşməni yaman titrətdi. Allah rəhmət etsin sənə mübariz, adın tək özündə oldun mübariz. Üzülməyi gözəl şəhid anası, fəxr elə igidin, igid atası, qalmaz mübarizin yerdə qisası. Allah rəhmət etsin sənə mübariz, adın tək özündə oldun mübariz. Bu şeiri Füzuli söylədi sizə. Bu şeiri həsr etdim mən barizə, təkcə bunu demək az qaldı bizə. Allah rəhmət etsin sənə mübariz, adın tək özündə oldun mübariz.